yəqin ki bir qədər yaxşılaşacaq, elə gözləyirik bunları. Müəyyən artımlar var, azdır. Şükür Allah'a, mənə gəlir ki, əmin amanlıq olsa, dünyamız süz olsa, Qarabağda vəziyyətimiz stabilləşsə, yaxşılaşsa, daha da yaxşı olacaq vəziyyətimiz, elə güman edirəm. İndi öz ailəmizdə şükür Allah'a, belə deyim də, normal dolaşığımız var, şikayətimiz yoxdur. Buna qarşı mən belə bir söz deyərəm. Hal-hazırda dünyada iqtisadi böhran gedir. İqtisadi böhran getdiyinə görə də bütün elə bir ki, iqtisadi zonalarda artımlar getdi. Baxmayaraq xam malın alınması, xam malın haradansa tapılıb gətirilməsi istəyir. Kənd təsərrüfatı malı istəyir, texniki təsərrüfatı. Bunlar hamısı bir-birinə zəncir olan şeylərdir. Ona görə də maaşların artırılması labüd idi. O qismən əhalinin güzaranını saxlaya bilir. Qismən də olsa saxlaya bilir. Bunun içində. Bizim sorunmadı, əksinə bu halaşlar şey. Bizim maaşımız qalxmadı bax şey. Bizim maaşımız elə 280-290 idi. 280-290 da qaldı elə. Reallıq oldu, reallıq həmişə acı olub qardaş. Yalan həmişə şirin olub. Rifahınız yaxşılaşmadı. Yo, bugün bizə min şükür. Yəni ki, Afrikadakı ölkələr kimi deyir. Min şükür. Yəni, bizim maaşımız artmayıb, hə, doğsun deyim. Yəni, mənə həyatım olur ki, mən uşaq oxuduram hal-hazırda bir dəqiqə. Yəni, Bakıda kollecdə oxuyur. O aydın məsələdir. Yəni, artım qalxmanla qalxıb, un qalxıb, hər şey qalxıb. Yəni, aldığımız maaş, yəni, pensiya məsələn çatmırdı onu. Maaşına təqəbbüllər artılıqdan sonra heç nə dəyişməyib axı. Nə dəyişib ki? Yo. Demək olar ki, dükanlarda gün-gündən qiymətlər artır. Ancaq pensiya nə qədər qalxıb ki, 8 manat. Millət də acından uluyur. Belə bir dəyişiklik yoxdur. Heç nə qiymətlər lap çox qalxıldı. O yəni, balans etibarilə baxanda, yəni elə bir fərq yoxdur. Çox şeylər dəyişir. Nə qədər maaşı artırsa, pensiya artırsa. Elə bizim millətə xeyri çoxdur. Artıb olub, hə. Yəni çatır mı bu dolaşınızda? Çatır, çatır. Məsələn, indi bu da bizim ölkə, Azərbaycan dövləti müharibə şəraitindən güclə qutarıb. Bütün gücü verib Qarabağda bütün tikintilər aparıb. Müəyyən vaxtdan sonra mənə elə gəlir, düzələn şeylərdir bunlar hamısı. Heç bir şey dəyişmədi. Nə pensiya qalıb? 7 manat pensiya qalxıb. O nə pensiyadır? Gündən, produkt ama hər həftə qalxır. Hər həftə demək olur ki, qalxır. 150 manatı verirlər. Amma 50 manatı yerində olsa, mən hər elə 20 bölərəm, 20 manat verirəm. Ma, elə pensiyonun üstünə 20 manat verir. Onlar rahatdır. Bahalıqdır. Çox bahalıqdır. Bugünkü gündə heç kimi qan eləmir o. Heç kimi qan eləmir. Amma yenə artırırlar da, Allah köməklər olsun. Biri var ki, artmaya, ərzaqın nə qiymətləri qalxa. Heç olmasa, dalbadal gedirlər. Açığı belə deyim də sizə, bugün dünənlə aldığım maaşla bugünlə aldığım maaş arasında büdcə artsa da dünənlə olan rəsulum arasında bugünlə olan rəsulum arasında bir fərq yoxdur. Buna görə də artan maaşım ekonomi cəlbmək əvəzinə ekonomi daha da məhv eləyir. Yəni ailə ekonomim alaca sıfır vəziyyətindədir. Qalanmağı biraz 2-3% öndə idi. İndi daha da bərbad vəziyyətdir. Çünki 5 artdısa 10 da qiymətlər artdı yəni. Heç bir şey dəyişmədi. Görünən bir şey dəyişməyib. Bizim gördüyümüz bir şey dəyişməyib. Mənim hiss elədiyim, gördüyüm bir şey dəyişməyib. Qismən qan eləyir. Şükürlər olsun Allaha. Şükürlər olsun Allaha.